Abdullayev. Qapı qarşı ötürmə. Kovada da Silva və daha əvvəl qayda pozulub. Və birbaşa qırmızı vərəqə. Nikolas Kavares meydandan qovulur maçın 45-ci dəqiqəsində. Orxan Məmmədov birbaşa qırmızı vərəqə. Nikolas Kavares görünür orada bilərəkdən rəqibinə zərbə indirmişdi. Kavares. Çox çətin vəziyyətə düşür Neftçi komandası. Nikolas Kavares sadəcə olaraq qolu ilə rəqibə toxunub, hər halda təkrara gəlin izləyək. Burada top uğrunda mübarizə gedir. Bəli, rəqibi ilə mübarizə zamanı həm onu itəliyir. Sanki bir güləş fəndi işlətdi burada Nikolas Kavares. Hətta badalar da vurur. Vurğun Seynova. Bir daha baxırıq təkrara. Təqdir Rakuşson. Və məhz onun bu hərəkətinə görə Orxan Məmmədov